Xaricdə təhsil almaq istəyən abituriyentlər üçün bəzi universitetlərə sənəd qəbulu davam edir. Elə bununla bağlı Təhsil Nazirliyi xaricdə təhsil almaq istəyən abituriyent və onların valideynlərini seçim edərkən daha diqqətli olmağa çağırır. Əvvəlki illərin təcrübəsi də göstərir ki, bu sahədə vasitəçi şirkətlər bəzən vətəndaşlara saxta vədlər verərək onların pullarını mənimsəyirlər, sonda isə abituriyent heç bir universitetə qəbul ola bilmir. Bu cür şirkətlər vətəndaşlara hansı vədlər verir və tələbələr, valideynlər bu mövzuda nələrə diqqət etməlidirlər? İzləyək. Övladının xaricdə təhsil alması üçün xaricdə təhsil şirkətinə müraciət edib, şirkətlə müqavilə bağlayaraq tələb olunan pulu ödəyib, biletini alıb düşüb vəd edilən universitetin yoluna. Getdiyi ali təhsil ocağında isə nə adı olub, nə sorağı. Beləcə vətəndaş iki xarici təhsil şirkəti tərəfindən saxta vədlərlə aldadılıb. Müqavilə əsasında mənim oğlum Mersin Dövlət Universitetinin Turizm Fakültəsində təhsil alacaqdı. Türkiyədə 28 gün şəhər-şəhər gəzdim. Bizə külli miqdarda ziyan dəydi. Yalnız Çanakkale şəhərinə bir avtobus 38 uşaq göndərilmişdi ki, onlardan heç biri orada oxuya bilmədi, oranı qazana bilmədi. Halbuki hamısını o adından göndərmişdilər, özləri tutduğu avtobusla ki, hamı qəbul olubdu, gedin universitetə oxumağa. Hazırda Azərbaycanda xarici ölkələrdə təhsil xidməti göstərən şirkətlərin sayı 400-dən artıqdır. Onlar içərisində sadəcə 30-a yaxın şirkət daimi olaraq eyni adda və yerdə xidmət göstərir. Qalanları isə hər il yerini və adını dəyişir. Bir vətəndaşı aldatmaq üçünsə saxta sənəd, möhür, Photoshop proqramı və uzun vədlər verən danışa bilən dil kifayətdir. Xarici ölkələrdə təhsil xidmətləri qəbulunu həyata keçirən qurumların sayı İki qurum da həm vergilər nazirliyi tərəfindən, həm vergi ödəyicisi kimi, həm də MMC kimi fəaliyyət həyata keçirirlər. Bir çoxları sadələşmiş vergi ödəyicisi kimi qeydiyyatdan keçirib VÜN alırlar və istənilən yerdə fəaliyyətlərini dəyişə bilirlər. Tədris dilini düzgün seçmirlər. Türkiyədə okuyurlarsa onlar daha çox tədrisin ingilisində olmasını seçirlər, amma sonradan onlar bir kursdan digərinə keçə bilmirlər. Aldadılmanın digər bir tərəfi təhsilini başa vurduqdan sonra həmin şəxslərin diplomlarının tanınması ilə bağlı problemdir. Təcrübəli olsa da bu cür hallara təkan verən həm də valideynlərdir. Aşağı nəticələrlə şirkətlərə müraciət edən valideyn deyir ki, nə yolla olursa olsun uşağım universitetə getməlidir. Xahiş edirəm, mənim uşağıma HCTP-də oxuturum, dünyanın top 100-lərində oxuturum. Sonra deyirlər ki, bəs bu balı yoxdur. Xahiş edir, görün, deyinirsiniz, bir bal düzəldir, bir şey eləyir və şirkətlər də onunla şirinçiləşir, ya da saxta ballar tapılır və yaxud hansısa bir, tutaq ki, Ukraynada satırlar bu balları. Və tələbələrə söz verirlər ki, siz düzələcəksiniz. Sonda bəziləri heç qəbul da olmur, bəziləri heç universitetlərlə qovulur bu saxta imtihan nəticələrinə görə. Təbii ki, aldanmamaq da mümkündür. Bunun üçün ən azından şirkətlərin bəhbəhlə təklif etdikləri ali məktəblərin birbaşa özləri ilə maraqlanmaq, qəbul şərtləri, təhsil haqqı, yaşayış yerləri və digər tələblər barədə ətraflı məlumat əldə etmək olar. Bundan başqa, Təhsildə Keyfiyyət Təminat Agentliyinin rəsmi internet səhifəsinə daxil olaraq xarici universitetlərin siyasi ilə tanış ola, barələrində istənilən qədər informasiya toplamaq olar. Bir sözlə, özümüz istəmədən işbazların tələsinə düşməyimiz də mümkünsüzdür. Aynur Əliyeva, Həsən Eltürk, ARB Xəbər.